Salam eləyək və növbəti sözü verək ən xətalı iştirakçımıza. Söhbət Müşfiqdən gedir. Ümumiyyətlə, Müşfiq Tumurcuğun son zamanlar böyük problemləri var bizim popülər ulduzlarımızla. Yola getmirlər. Ancaq mənim fikrimcə parodiya ümumiyyətlə popülərliğin bir alamətidir. Mən onu fürsətdən istifadə edib bütün ulduzlarımıza demək istəyirəm. Uzun sözün qısası Müşfiq Tumurcuq və onun yeni parodiyaları. Müğənilər hər işi görüblər. Sadəcə bir dənə o qalıb ki, onlar əskər getməyiblər. Gəlin görə onlar əskərdə nə edirlər, necə əskər gedirlər. Gəlin görə deyəndə gəlin baxaq. Amma buradadır. Salam əskər. Salam. İzzət Bağırov. Barda. Barda? Yandırım burada. Elariz Məmmədoğlu, buldum. Harda? Buldum. Ne deyir o? Ziliyanı burada. Primadonna. Aydındır, aydındır. Qədir qızıl səs. Nə qışqırsan, ay, kükarzad var burada. Yavaş, nə işirik də burada? Nəysə. Ağayıb Faik, burada! Ağayıb Faik, burada! Haradadır o? Üzr istəyirəm sizdən. Burada! Sən qabaqda qal. Nəysə, uşaqlar, demə belədir. Hərəniz birdən yük götürürsüz, qaçırsız. Tanga BTR ehtiyac yoxdur, bunları minməyin, sonra onları məşq edəcək. Sağa dön, marş! Sən gözə işimiz gözümüz yoxdur. Siz niyə, sizə nə olub? Mənlə Faiqa güc çatmayıb, biz nə eləyək? Sən bilirsiniz. Siz Faiqa götürün, qaçın. Gəl Faiq. Ay Allah, biləcəm. Gəl. Ay Allah. Ya Faiq, qaça bilmirəm, düşəsin, qaç. Sasta tərəf gedəniz var, gəlin aparın. Əşir, şərbi çək oyna. Yığılın bura. Bu nə qaçışdır? Bu nə işdir göstərirsiniz? Hə, İzzət? O nə idi? Tangu sürə-sürə cəmaata replikalar atırdın, hə? O nə idi yapışdırmışdı tangın qabağızın Maksima? Pisi bəyəm, gözəlliyi verir də. Tələsxanlardan nə olub ki bəyəm? Mən sizə avtomat söküb yığmayı demişdim. Söküb yığdı, söktün İzzət. Hə, söktüm. Nəyi? Tangı. Skorsan idi, elədim avtomat karıfqada. Hə, mən o avtomatdan demirəm, mən belə avtomatdan. Söktün? Hə, söktüm. Yığdın? Yığdın. Bax, bu telefon. Bax, əsas indi bax. Görsən, vız vatsan, düzdür. Görsən, bu ki, danışırsan. Magazin qutardım ki, təzə kontrol yükləyirsən. Görsən, necə tapmışam? Ay, da, yaxşı, bəsirin. 4 saniyə ərzində pratvik qazı sifətə taxmaq lazımdır. 4 saniyə ərzində. Bax, görürsünüz, Elməddin 2 saniyə taxdı. Mən taxmamışam,
Allah. Bunun sifətidir. Yaxşı, nəysə. Qədir. İlham xanım, İzzət. Siz gedirsiniz kəşfiyyata. Nə oldu mənə gətirib? Xəbər verirsiniz, davay. Sənəcə işimiz yüzündə ya bura. Mənə belə şey eləyək ki, parol olsun da. Səsimizi eşitməsinlər. İzzət, sən bir dən quş da. Necə quş deyim? Quş səs xərdin parol. Kartal yoxu, quş səsi. Bavili. Aşı ol. İlham xanım, sən də yed. Mən də elə biləyəm, parolunu işləyək. Dalay. Qədir, inansan, ölürəm manana ötürü. Ölürəm manana için. Həvcə, quş dadın ha. Özün demədin, quş səsi bıraq. Quş səsi dedim, özün demədin, bıraq. Baba, yalla, baba, baba. Ay Allah, ay Allah, bu nədir, ay Allah? Bir bu. Hüseyin Derya göbələk yığır. Yaz. Hüseyin Derya göbələk. Yığır da yaz. Yığır. Çünki Derya bir dənədir bir dənə. Çünki Derya iki dənədir iki dənə. Çünki Derya üç dənə. Nə qədər göbələk var burada? Elə bir xosu dəyərman yığıncaqdır. Davay, davay. Getdik, biz getdik. İrəli, irəli, irəli getdik. Ay Allah, Qədir, qorxuram, sən də gəl. Gəlirəm də, müsibət deyəksən. Gülərsən, nəməyət oynayasın. Düşmənlərin dilində kimsə danışır. Mananadır, gürcü dilində danışır. Gəl. Bu ne müsibətdir, bir dən pıq gəlin kimi qorxur. Bismillah, bu neydi? Ya gəlirlər deyəsən. Gəlir, ərə geçsin. Ya gedin buradan, gəlirlər deyəsən. Burada məlum oldu ki, bizim müğənilər nə əsgəri, nə alver, nə heç bir şey. Müğənilər öz sənətlərində qalsalar ondan yaxşıdır. Öz sənətlərinə yaraşırlar, sənət onlara, onlar da sənətə yaraşırlar. Ona görə də yenə axırı demək istəyirəm ki, heç bir müğənni bizdən inciməsin. Şəxsən də məndən inciməsin. Ya bu zarafatdır. Sağ olun.